müharibə şəraitində nə edilməlidir? Təşəkkür edirəm. Yaxşı, vacib məsələlərə qabaqdınız. Əvvəla onu qeyd edeyim ki, Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsi 1988-1991-ci illərdə bu lokal münaqişə idi. Yəni bir dövlətin tərkibində olan münaqişə idi. 1991-ci ildən Sovet vaadi aldıqdan sonra artıq bu münaqişə beynəlxalq münaqişəyə çevrildi. İki dövlət arasında, Ermənistan və Azərbaycan arasında bir deməli münaqişəyə çevrildi. Və həmin dövrdən ta 2020-ci ilin 27 sentyabr tarixinə qədər, bu mənim subyektiv fikrimdir, biz bunu Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsi kimi adlandırmalıyıq. Ancaq həmin tarixdən başlayaraq, 27 sentyabr tarixindən başlayaraq daha bu münaqişə deyil. Bu sözün həqiqi mənasında klassik bir müharibədir və bu müharibənin adı da Ermənistan-Azərbaycan müharibəsidir. Bu birincisi. İkincisi, ən mühüm məsələlərdən biri odur ki, bütün bu dövrdə bu münaqişə nə sülh, nə də müharibə variantında idi. Nə sülhə oxşayırdı bir sülh kimi, nə də bir müharibəyə oxşayırdı bir müharibə kimi. Amma indi artıq görürüz ki, bu əsl, real müharibədir. Artıq onun təkrarlanması mümkün deyil əvvəlki vəziyyətin. Və indiki halda biz nəyin şahidliyini edirik? Bu günləri demək olar ki, əsas böyük dövlətlər, beynəlxalq təşkilatlar, xüsusilə də Azərbaycanın gücünü görən, Azərbaycan silahlı qüvvələrinin gücünü, qüdrətini görən Ermənistan tərəfi ancaq bir ifadə işlədir. Deyir ki, atəşkəs bərpa olunsun, bu münaqişənin, belə söyləyirlər, bu münaqişənin hərbi həlli yolu yoxdur. Fikir verirsiniz, ən çox istifadə etdikləri variant budur. Əvvəl onu qeyd edeyim ki, elə 20-ci əsrin tarixi də, elə 21-ci əsrin tarixi də, müharibələr tarixi göstərir ki, belə münaqişələri 99% müharibə ilə öz həllini tapır. 30 ildir bu münaqişənin biz həllini gözləyirdik, həm də sülh yolu ilə həllini gözləyirdik. Nə oldu? Alınmadı ki, deməli elə o fikir düzgündür ki, 99% belə münaqişələr müharibə yolu ilə öz həllini tapır. Və ümumiyyətlə, hansı tərəf ki, başladı daha çox hərbi həlli yolu yoxdur bundan danışmağa, sülhdən danışmağa, deməli onun gücü yoxdur, onun qüdrəti yoxdur. Olsaydı, bu dildə danışmazdı. Bu ikinci. Üçüncüsü, hesab edirəm ki, bu fikrin özü də reallığı əks etdirmir. Hansı fikir? Əksər tədqiqatçılar qeyd edirlər ki, bütün müharibələrin sonu sülhlə yekunlaşır. Hesab edirəm ki, bu fikrin də müəyyən korrektiyə, müəyyən düzəlişə ehtiyacı var. Bəli, bütün müharibələr sülhlə yekunlaşır, ancaq hansı sülhlə? Bütün müharibələrdə bir qalib olur, bir də məğlub olur. Və qalib həmişə məğlubu sülhə məcbur eləyir. Qalib sülhlə sadəcə sülh müqaviləsi imzalamır. Qalib məğlubu sülh müqaviləsi imzalamır. Öz şərtlərini diktə edə-edə imzalamağa məcbur eləyir. Və indiki bu müharibənin gedişatında da, bəli inanıram ki, sülh müqaviləsi olacaq. Amma onu imzalatdıran tərəf, şərtləri diktə eləyən tərəf Azərbaycan olacaq. Əsas, yəni, məsələlərdən biri budur. Həm də bilirsiniz, Ölkə Prezidenti Ali Başkomandan Canan İlham Əliyev elə 27 sentyabrda Ermənistan bu hərbi təxribata, növbəti hərbi təxribata əl atarkən xalqa müraciət elədi. Xalqına söylədi ki, bizim işimiz haqq işidir. Biz müdafiədik, biz öz torpaqlarımızda döyüşürük və düşmənin erməni əskərinin bizim torpağımızda nə işi var? Və dedi ki, bu bizim ədalətli müharibəmizdir, bizim heç kimin torpağında gözümüz yoxdur, Ermənistanın daxilində də bizim heç bir hərbi hədəfimiz yoxdur, biz öz torpaqlarımız üzərində suveren hüquqlarımızı bərpa etmək istəyirik. Biz istəyirik ki, ərazi bütövlüyümüz təmin edilsin. Bu baxımdan bizim apardığımız müharibə ədalətli müharibədir, bazarlı müharibəsidir. Əmanın, hazırki zamanda Azərbaycan xalqı nə etməlidir? Bilirsiniz, hazırki zamanda Azərbaycan xalqı bütün mümkün olanları eləyir. Mümkün olan nədir? Mümkün olan odur ki, bugün Azərbaycan xalqının nümayəndələri, bizim oğullarımız vətən uğrunda müharibəyə müsəllə əskər kimi hazırdır. Bu günləri səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət agentliyinə görün nə qədər müraciətlər var. O qədər müraciətlər çoxdur ki,
Artıq bu, daha doğrusu dövlət xidmətinə o qədər müraciətlər çoxdur ki, səfərbər üzrə dövlət xidməti artıq müraciət edir ki, hələ ehtiyac yoxdur. Yəni bizim artıq kifayət qədər resurslarımız var və insan resurslarımız var və hələ ki sizə ehtiyac yoxdur. Hətta bir çoxları geri qayıdırlar. Bu gün vətənpərvərlik ruhu ən yüksək səviyyədədir. Bu günləri Ali Baş Komandanın siyasi iradəsi ortadadır, qətiyyəti ortadadır, prinsipiallıq ortadadır. Eyni zamanda əskərimizin hər biri, sıravi əskərdə, zabitlərimiz, generallarımız hər biri qəhrəmandır və xalqımız bu günləri dövlətin yanındadır, prezidentin yanındadır, Ali Baş Komandanın yanındadır. Bu günlər o ən yüksək səviyyədədir. Səfərbər olmuş cəmiyyət var, vətəndaş həmrəyliyi var və hər bir Azərbaycan vətəndaşı bu günləri bu günlər ümumi qələbəmizə öz töhfəsini, öz payını vermək istəyir. Və eyni zamanda xalqımız bu günləri ATƏT-in Minsk qrupunun fəaliyyətindən narazılığını açıq şəkildə ifadə edir. Necə ola bilər ki, Fransa kimi bir dövlət ATƏT-in Minsk qrupunun həmsədri olsun, amma Ermənistanı müdafiə eləsin, tərəfli mövqədə dayansın. Axı, vasitəsi necə olmalıdır? Obyektiv, tərəfsiz, qərəzsiz, neytral, amma Fransa bu günləri prezidenti Ermənistanın yanında olduğunu açıq şəkildə bəyan edir və hətta söyləyəndə ki, Azərbaycan silahlı qüvvələrinin Dağlıq Qarabağ geri qaytarılması imkan verməyəcək. Belə vasitəçilik mi olar? Hesab edirəm ki, bax, ona görə də, belə mövqələrə görə də 30 ildir ki, ATƏT-in Minsk qrupunun fəaliyyətinin heç bir nəticəsi olmayıb. Bu günləri bəli, ictimai bir tələb var, sifariş var ki, bu qurumun fəaliyyətinə xitam verilməli və yaxud da ki, onun tərkibində ermənipərəst mövqədə dayanan dövlətlər artıq həmin qurumda təmsil oluna bilməz. Azərbaycan hansı hallarda danışıqlar masasına oturmalıdır? Bu sualın cavabını Ali Baş Komandan ölkəmizin prezidenti artıq dəfələrini bəyan edib və dünənləri oktyabr ayının 2-sində Əl-Cəzirə televiziya kanalının müsahibəsində də bir daha bu məsələyə toxundu və söylədi ki, bəli, biz sülh tərəfdarıyıq, bizim nəyimizə lazımdır belə müharibə? Amma biz məcbur olmuşuq, biz öz əhalimizi, dinc əhalimizi, yaşayış məntəqələrini qorumaq üçün və öz torpağımızda biz torpağımızın, ərazi bütövlüyümüzün bərpası ilə bağlı müharibəni həyata keçiririk. Və belə olan vəziyyətdə yeganə yol nədir? Yeganə yol odur ki, o qüvvələr ki, o dövlətlər ki, o dövlətlərin liderləri ki, o dövlətlərin təmsil edən şəxslər, beynəlxalq təşkilatların təmsilçiləri bu günləri deyirlər ki, atəşkəsi bərpa eləyin. Bu gün söyləyirlər ki, danışıqlara başlayın. İlk növbədə onlar Ermənistana söyləmədilər ki, işğal etdiyin əraziləri tərk elə. Əl-Cəzirə televiziyasının müsahibəsində cənab prezident belə söylədi. Denən ki, Ağdamı bu günlərdə azad eləyirəm. Denən ki, işğal altındakı digər ərazilərimizi, Cəbrayli, Füzulini filan müddətdə azad eləyirəm. Yəni, burada torpaqların işğaldan azad olunmasının konkret qrafik olmalıdır. Və yeri gəlmişkən belə bir qrafik BMT Təhlükəsizlik Şurasının 853-cü qətnaməsində öz əksini tapmışdı. Erməni silahlı qüvvələrin işğal olunmuş ərazilərimizdən çıxarılmasının bir qrafik müəyyən edilmişdi. İndi həmin qrafik yenilənməlidir, konkret müddətlər göstərilməlidir və beynəlxalq zəmanət altında biz danışıqlara başlaya bilərik. Amma bu danışıqlar Ermənistanın torpaqlarımızı tərk etməsi ilə bağlı konkret əməli addımları ilə müşahidə olunmalıdır. Bu halda əlbəttə ki, sülh müqaviləsi imzalana bilər. İndi hər şey Ermənistanın siyasi hərbi rəhbərliyinin davranışından asılıdır. Yeri gəlmişdən onu da söyləyim ki, Ermənistanın baş naziri Paşinyanın bugün reytingi kəskin şəkildə aşağı düşməkdədir. 27 sentyabrda o hərbi əməliyyatlara başlayarkən, hərbi avanturaya imza atarkən, onun deməli Facebook səhifəsində, Twitter səhifəsində ona dəstək erməni xalqından və eyni zaman sosial şəbəkə istifadəçilərinə böyük dəstək də var idi yeri gəlmişkən, bunu da qeyd edək. Amma bu günləri Azərbaycan ordusu ki, Ermənistan silahlı qüvvələrinə ölümcül, sarsıdıcı zərbə endirir, bu günləri baxın onun sosial şəbəkədəki ona olan yazılara, ona ifadə edilən fikirlərə. Çox kəskin tənqid olunur və söylənilir ki, sən bizim övladlarımızı öz hakimiyyətini qorumaq üçün ölmə göndərirsən, ona etimadsızlıq göstərirlər, onu istifaya çağırırlar. Yeri gəlmişkən bir şey də söyləyim ki, bu müharibədən öncə artıq Ermənistan müxalifəti və vahid halda 8 oktyabrda Paşinyana qarşı böyük bir miting elan etmişdi.
Amma Paşinyan bu hərbi əməliyyatlara başlamanı həm həmin mitinq qarşısına aldı, həm də ki, 2 gün əvvəl Ermənistanın əsas müxalifət partiyasının liderini həbs elədi. Fikir verirsiniz, yəni Ermənistan bu hərbi avanturası həm də ki, ölkənin daxilindəki ağır sosial-iqtisadi vəziyyətdən qaynaqlandı. Elan əm, sonda Azərbaycan xalqına, Azərbaycan əsgərinə müraciətiniz nədir? Sonda onu söyleyeyim ki, ilk növbədə onlara möhkəm can sağlığı arzulayıram. Onlar sözün həqiqi mənasında qəhrəmandılar və onlar öz adlarını Azərbaycan tarixini qızıl hərflərlə yazdılar. Onlar artıq qəhrəmanlardılar. Və eyni zamanda bəli, bu günləri yağı düşmən o zəif olduğundan, o gücsüz olduğundan, gücsüzlərin bu xisləti də həmişə, o yaşayış məntəqələrini hədəf alır və təxminən yüzlərlə evlər dağıdılıb. Ancaq Cocuq Mərcanını da dağıtmışlar. Cocuq Mərcanı bir simvoldur. Bugün Cocuq Mərcanı görsünüzdə necə abad bir məkana çevrilir. Eyni şey onların dağıtdığı evlərlə bağlı olacaq. Eyni şey işğaldan azad olunmuş kəndlərimizlə, şəhərlərimizlə bağlı olacaq. Onlar tamamilə dəyişiləcək. Onlar sözün həqiqi mənasında Azərbaycanın inkişafının bir göstəricisi olacaqlar. Hamısı bərpa ediləcək. Həm də ən yüksək səviyyədə bərpa ediləcəklər. Və ona görə də heç bir halda buna görə fikir etməyə dəyməz və siz fikir verirsiniz də, tərs-tərsdə mən bir kadrda izlədim, orada mülki şəxslər danışırlar, deyirlər, yüzlərlə belə evlərimiz bir əskərimizə qurban olsun. Yəni, bunlar bilirlər ki, çox gözəl dərk edirlər ki, o evlər hamısı bərpa olunacaq, öz ən yüksək səviyyədə bərpa olunacaq. Ona görə nigarançılıq yoxdur və ən başçası bu günləri döyüş ruhu ən yüksək səviyyədədir. İnanın ki, insanlarımız o qədər vətənpərvərlik hissi özünü pik nöqtəsinə çatıb ki, torpaqlar işğaldan azad olunmadan heç bir barışıqdan, heç bir atəşkəsə əməl etməkdən söhbət gedə bilməz. Yəni, insanların bu günləri bir mənalı tələbi bu cürdür ki, xalqımız bu işğala Ali Baş Komandanın rəhbərliyi altında son qoymaq istəyir və indi bəli, səfərbərlik bizim idarəsinə, bizim dövlət xidmətinə gənclərimiz, yüzlərlə, minlərlə gənclərimiz müraciət edirlər. Və bu bir daha düşmənə göstərir ki, Azərbaycan vətəndaşının, Azərbaycan xalqının mövqeyi dəyişməzdir. O öz torpaqlarının işğal altında qalmasına heç bir zaman daha barışmayacaq. 30 buna dözdük, bizi inandırmağa çalışdılar ki, dözün həll olacaq, həm də müharibəsiz həll olacaq. Amma xalqımız əmin oldu ki, bu boş vədlərdən başqa bir şey deyil. Ona görə də bu günləri hər şey Ermənistanın hərbi siyasi rəhbərinin davranışına asılıdır. Ya o indi ağ bayrağı qaldırıb danışıqlara başlamalıdır və torpaqların işğaldan azad etməlidir. Ya da ki, sona qədər döyüş və bu döyüşdə Azərbaycan xalqının böyük ruh yüksəkliyi bizi olduqca sevindirir. Azərbaycan gəncinin böyük döyüş əzmi bizi olduqca sevindirir və onlar, bir daha qeyd edirəm ki, xalqımız bütün bunları görür və bu günləri qürur hissi keçirir. Həm də biz nə ilə qürur hissi keçiririk? Biz onunla qürur hissi keçiririk ki, yaxşı dost deyil, o pis gündə tanınar. Və Türkiyə bizim təkcə dostumuz deyil, Türkiyə bizim qardaş dövlətdir. Və Türkiyə rəhbərliyi ilk gündən Azərbaycanın yanında olduğunu açıq şəkildə bütün dünyaya bəyan edib və Azərbaycana mənəvi dəstək verir. Bu günlər Türkiyədə tədbirlər keçirilir və Türkiyə Azərbaycanın dost qardaş olduğunu bütün dünyaya bəyan edir və bugün Türkiyədə təkcə rəhbərlik deyil, sıravi vətəndaşlar da bir mənalı şəkildə söyləyirlər ki, biz bir millətik, sadəcə iki dövlətik. Biz bir millətik. Bugün Pakistan dövləti, onun rəhbərliyi, onun vətəndaşları söyləyirlər ki, biz bir millət, üç dövlətik. Fikir verirsiniz, Afqanistan dövləti bizə dəstək verir, Ukrayna dəstək verir, xüsusi təşəkkür edir, İsrail dövləti dəstək verir. Hətta iş öyrə gəlçə atdı ki, sentyabrın 18-də Ermənistan İsraildə səfiri yazmışdı, amma bugünləri səfirin geri çağırır. Niyə? Çünki İsrail dövləti Azərbaycanın yanındadır. Amma təəssüf sizlə qeyd edirəm ki, cənab prezidentin söylədiyi kimi bu həqiqət anında hər kəs, hər bir dövlət özünün kimliyini göstərdi. Haqqın yanındasan, yoxsa nahaqqın yanındasan. Yəni, xalqımız bunu görür, xalqımız bunları unutmur, xalqımızın yaddaşında həkk oldu ki, bu günlərdə kim bizim yanımızdadır, kim bizim yanımızda deyil, kim oyun oynayır. Bunun hamısını gördü və yaddaşını onu həkk elədi.